Salam hörmətli qanaz dəzərlərimiz. Biz indi Mərcəz Masaz Qəsəbəsində, Masada Qəsəbə deyəndə Masada Qəsəbəsinin girişində şəxsi tikili evimizi mən sizə təqdim edirəm. Ev bir otaqdan ibarətdir. Həyətinə, rahatçılığına gördüyünüz bu, bir maşını orada saxlaya bilər, bir maşını burada rahat saxlaya bilər, iki dənə maşın rahat. Sıxsaq üç dənə maşın daxil ola bilər. Düz mərkəz yolunun üzərində yerləşir maşın saxladığından səbəbdən də gəldim. Ustə ustuğ qov arasında hərəkət məyolar. Ba belə ağac gülü, bəhər verən ağacdan kimi və dekorativ ağacdan kimi gözəldir burada. Birinci növbədə mən səhiyyətə han sayəsində tanış oldum. Ondan sonra evimizi ilə tanış edəcəm. Burada da gəldilər. Yəni mətbəxi kimi bax burada belə bir gözəl bir mətbəx düzəldilib. Burada da ağac gülü əkmək üçün əlavə torpaq saxlanıb ki, burada da yəni ağac gülü əkə bilərsiniz. Evimiz e, ulu öndərimiz e, Heydər Əliyev -Əl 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 plakatının, plakatının yanında yerləşir. Məsafəsi deməli var ki, 50 metrdir. Evin sol tərəfinə, sağ tərəfinə, arxa tərəfinə keçməli açılı olur. Burdan sol tərəfin evinin arxasını görsəniz, pəncərləri hamısı birbaşa öz həyətinə baxır. Tam yaşayışlı olan bir evdir. Onu xatırladım sizə və ondan sonra sənədləri tam qaydasında, evin torpanı, tam büdcə sənədləri qaydasındadır. Evimiz bir də xatırladım, şəxsi tikilidir. Bax, belə bir gözəl bir həyəti yəni saysı var. Podmani, 2 maşın, 3 maşınlıq həyəti var ə yəni, rahat burda istirahət edə bilərsiniz. Mərkəzin üzərindədir. 5255534569 nömrəli marşrut xəttinə demək olar ki 50 metr məsafədə yerləşir. İndi isə evimizi sizə tanıdadım. Kanalımıza abunə olmağı, video bəğənməyi unutmayın ki yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz. Burada evin giriş hissəsini görürsünüz. Hanım ki sabah beləsin, yəni terrası var. Alacaq qurmanı terrası var. İndi isə evimizin içini mən sizə təqdim edəcəm. Evimizin giriş hissəsidir. Sağ tərəfdə evimizin qonaq otağıdır və burada isə Nə bizim mətbəxidir. Belə gözəl bir mətbəx var burada. Həm pəncərəsi sol tərəfə düşür, həm də evin bu tərəfdə sol tərəfə düşür. Mətbəx mebeli yığından səbə göydü. Rası ilə burada stolsuqub rahatlıq etmək olar. Mətbəxinin yeri metla ilə döşənilib, üstü polla təsislənilib və ümumiyyətin evin içi isə parketlə təsislənilib, 10 kvadratdır. Və burada isə həm alaqovkasıdır, ən əlamı əşyalar bura yığılır. Banka Bəli, olur. Burası kombi sistemidir, işlək vəziyyətdədir. Bax görsənimsə, bax parketli, düz naxışlı parketlərdir. Bütün otaqların içi hamısı parketlə təchiz olunub. Evimiz 4 dövrəmə qoşa daşla inşa olunub, ara kəsmi divarlar da hamısı qoşa daşla inşa olunub. Burası da evimizin qonaq otağıdır. Qonaq otağı gördüyünüz kimi, yəni parketlə təchiz olunub, naxışlı parketlə düzdürsə. Genişdir evimiz, kondisionerdir, kombidir, hamısı işlək vəziyyətdədir. Burası da bax, belə bir gözəl bir otağıdır. Remontu çox gözəl saxlanılıb, hətta artıq şəxsi tikilidir. Kombi seksiyası bax burada yerləşir, bütün pəncərə altında kombi seksiyasıdır. Və indi isə mən sizə digər otaqları tanış edim. Solda bir yataq otağıdır, sağda isə bir yataq otağı və isə burada isə sanitar boşalma mövcuddur burada. Birincil növbədə sağdakı yataq otağını tanış edim sizə. Burada da gördüyünüz kimi parketlə və pəncərəsi birbaşa öz həyətinə baxır. Hündürlüyü 3 metrdir. Əgər bankdan pul ayırıbsa, bankla da evimizi əldə edə bilərsiniz, yəni kredit ayırıbsınızsa. Əla bəyəndiyimiz ailədə dəsiz. Evin də torpanı tam bütün sənədləri qaydasındadır. Və burada isə sanitari qovşağıdır. Yeri isti polla təchiz olunub, yuxarısı asma tavanla təchiz olunub. Və sonuncu yataq otağı ilə məhsul tanış edim. Bura sonuncu yataq otağıdır. Burdan da pəncərəsi hamsi öz həyətinə baxır. Buranın da yeri parketlə təchiz olunub. Evimiz həqiqətən də çox gözəl evdir. Mərkəzi yolun üzərində yerləşir. Evim də torpağım tam bir sənətlə qaydasındadır. Evimizin qiyməti isə 114.000 manatdır. Satışa çıxıb sözsüz real alıcılanı endirim olunacaq. İnşallah evə onlar insanlar Allah təala belə gözəl rəhmet etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlən birincil növbədə siz tanış ola biləsiniz.